اثری ناله افغانم زیان یه نبی رحمی گلردی بیزن زانانم زیان ağlarım süyüp açılınca geceler kuyunda üzü gülsün bize belki üzü gülsün bize belki mehtabanım ızın ay dadı bedadayı Ay bizə hicran günü zülmə gecə gündüz kimi deyir Eylə rövşəndi çırağı dir suzanımızın ayəman ayəman Nazəni Nazənin huri qalər bürüyüb dünyanı Bundan artıq nəy var Bundan artıq nəy var Rövzəy rizvanımız Oxşatdıq hilalə yol mahi Üzr məqbul deyil aləmdə bu nöqsanımızı Çəkdik əfsusi əbəyyəs Çəkdik əfsusi əbəyyəs Sülfüsiyyəhin fikri Səbəbi bir bu deyil Səbəbi bir bu deyil, hal pərişanımızı
bu təxafir mənə vahid yetər ölsəm də əgər Bu təxafir mənə vahid yetər ölsəm də əgər Mən də bir Mən də bir şairiyəm Azərbaycanımızın Aman aman Yarım aman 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 Niyə kim zahid olub məhz
Şeyh Serna kimi boynuma saldım zünnayar. İndi gel gör ki kelisalere rehban oldu yarım aman aman yarım. Yarım aman
Thank you.
şahım ya, ya, ya. Sen beni tek kıl kabul hizmet eyen, ya, ya, ya. Şəxəlqər üsfadır Sorun kim bu nə sevdadır Bu sevdadan usanmaz mı? Ah, hacan